Ölüm var ki, həyat qədər dəyərli. Həyat var ki, ölümdən də zəhərli. Yaşamaq da xoşdur, ölmək də xoşdur. Qayəsiz həyatda ölüm də, ölüm də boşdur. 5 gün ömrün neçə əfsanəsi var, eşqi var, badəsi, peymanəsi var. Sonu həsrətlə bitərkən əfsus, yenə dünya dolu pərvanəsi var. Mən gözəllərdə gözəl ruh araram, ruhu düşkünləri çirkin sanaram. Gözəlsiz bir gülşən zindana bənzər, sevgisiz bir başda rəqrəblər gəzər. Qadın gülürsə, bu işsiz mühitimiz güləcək. Sürüklənən bəşəriyyət qadınla yüksələcək hər şey. Hər şey sənin deyil qafil insan. Gülgün şəfəqlər, rəngli çiçəklər, hər şey. Hər şey sənindir. Ey cahil insan. Parlaq günəşlər, dilbər mələklər, yalnız sənin. Yalnız sənin. Hər türlü neymət. Gənclik, gözəllik, eşq, ülfət, hər səadət, yalnız sənin.